Əslində imkansızlıqdır. İndi uşaq oxumalı da adam bir haradansa tapır da. Əvvəlki dövrlərdə tələbəyə təqaüd verirdilər. İndi isə başqa cürdür, ödəniş tələb olunur. Çox pis, olduqca. Yəni, deyib heç kimə deyəti deyirsən. Kimə deyib nə deyəti? Məsələn, sən çəksən, görsən nəsə eləyəsən. Yalandan gedəsən, məsələn, bir dənə göstərəsən, su. Ona görə də heç çəkməyə deyət də baca olur. Vallahi mən sənə məsləhət görmürəm. Kimsə çəkmək papamdan. Mən o dərəcədə hər şeyə maraqlanmadığıma görə onu deyə bilərəm ki, kim oxumaq istəyir, Allah onu oxumağa qismət eləsin və salam. Bunu yetirsin. Yetirsin, amin. Oğlumuz oxuyanda əyaləçin oxudu da, qutardı. Dedi ki, mən əli oxuramsa 5 olanda, hökumət ona şeydir də, havada ödənişsiz elə. Ancaq elə olmadı. Əyaləçi oldu, oxudu, gənə pulu verdi. Yəni, şükür, uşaqdır qoymuşuq indi. Anası əlil olduğuna görə, dövlətimiz nəzərə alırsaq olsun, atasız uşaqdır, atası bayanı da işləyib, işini yerinə yetirərkən həlak olub, qəyazaya uğrayıb. Yəni, hökumətimiz bunu nəzərə alırsaq olsun, biz razıyıq. Dövlət universitetlərində ödəniş məncə az olmalıdır, ümumiyyətlə az olmalıdır, özəllərdən aşağı olmalı daha da. Sözsüz ki, hər bir valideyn ona öz etirazını bildirir. Yəni ki, ailə büdcəsinə müdaxilə olunur. Bugünkü yaşanan o iqtisadi durumumuz ki, var, sözsüz istər-istəməz hər bir kəsi narahat edir. Ancaq nəyə demək olar, təhsil almaq lazımdır, millət inkişaf eləməlidir. Xeyr, xeyr. Olmamalıdır, amma nəyiniq biz valideyn kimi məcburuq da. Nəyiniq qardaş? Qadın olsa tapıb verəcək. Heç nə. Bütün valideynlər istəyir ki, uşaqları oxusun, əlində sənəti olsun da. Bizi kimi fəhlə olmasın da, yoldaşın fəhləyə denən. İstəmirəm də, istəyirəm ki, əlində bir sənət olsun, o da. Gəsin, insan kimi yaşasın. Bu düzgündür də. Elə valideynlər var ki, onlar az əmək haqqı alırlar. Buna tam ödəyə bilmirlər, əziyyət çəkirlər. Yaxşı olar ki, buna nazirlik bir daha təzədən baxsın. Gəncləri maarifləndirməkdirsə belə, oxutmaqdırsa, yəni ki, artıracaqlarsa özləri işlərini, məsələn, yaxşıdır, məsələn, mən yaxşı baxıram. Mənim evladım oxuyanda, mən onun altına, başının altına yastıq qoyub demədim ki, mən sənə gələcəkdə bütün bu imkanların hamısını yaradacam. Hazırlıq istəmirsən, ged oxu. Gələcək karyerini özün qur. Oxumayıb, bugünkü gündə pulluya düşürsə, dövlət də bir yana baxanda uşağı da cəzalandırır valideynin də. Təhsil üçün bütün imkan yaradılıb. Niyə ödənişliyə düşməlisən?